بسم الله الرحمن الرحیم اللهم اجل ولیك الفرج عزیز و hörmətli tamaşaçılar mehriban bacı qardaşlar salam hər vaxtınız xeyr olsun əzizlər yenə də bir cümə günündə bir mübarək gündə bir İmam-ı Zaman əleyhissalama həsr olunmuş gündə siz əzizlərin qulluğuna çatmışıq arzu edirik ki bu intizar verilişi ki mənim əməkdaşlarımın zəhmətlərinin nəticəsidir, siz əzizlər üçün faydalı olsun. Bugün də hər veriliş olduğu kimi bir əziz qonağın qulluğunda olacağıq. Verilişimizin qonağını təqdim etməkdən əvvəl bir qısa ara. Bizdən ayrı. Allahümmə salli alə Muhammedin və əli Muhammed اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد Çox sağ olun əzizlər. Hər verilişdə olduğu kimi bizim də bugün bir əziz qonağımız, ekspertimiz vardır. Bugünkü qonağımız Cənab Höcətül İslam Vəl-Müslimin Musəvidirlər. Mən Cənab Musəvini salamlayır və xoş gəldin deyirəm. Çox sağ olun hacı bizim dəvətimizi qəbul etməkdən. İnşallah ki, sizinlə bərabər bir yaxşı verilişimiz olacaq bugün inşallah. İnşallah. بسم الله الرحمن الرحيم اللهم جل وليك الفرج والعافية والناس واجعلنا من خير عوانه وانصاره بنده ده حضرت عالم محزنه از تماشات لامز محزنه سلام و عرض ادب بلیرم امیدوارم ان شاء الله امام زمان آنون خیر دعالنین برکتینه یخچه شاشلار olmuş olsun inşallah خدمت از دیگه خدمت بیزدن ده جناب موسوی بیز geçen verilişte اهل بیت hakkında danıştık Əhl-i beytin mənası barədə, əhl-i beyt nə deməkdir? Bu barədə hörmətli tamaşaçılarımıza bir məlumat verdik. Bilirsiniz ki, əhl-i beytdən olan və sahabədən olan İmam Həsən-i Müctəba əleyhissalam, bizim 2000-ci imamımız, Biz şiələrə çox əziz bir imamdır və biz bu verilişdə bilmək istəyirik ki, İmam Həsən-i Müctəba əleyhissalam, İmam Zaman əleyhissalam barəsində nələr deyiblər. Amma ondan öncə mən istərdim ki, siz İmam Həsən-i Müctəba əleyhissalamın haqqında biraz danışasınız. Bəli, Həzrəti İmam Həsən-i Müctəba əleyhissalatu vəssalam, Həmdur ki, buyurduğunuz, bu unvanı şiələrin ikinci imamı və bu unvanı bir səhabi ki, əhl-i sünnət də bu buzurqlara ehtiram qaldırlar və rivayətlərin qəbul edirlər. Dər mürədə, Həzrəti İmam Həsən-i Müctəba və Həzrəti İmam Hüseyin əleyhissalam bu iki buzurqlar rivayətləri müxtəlifi Peyğəmbəri Əşrəm s.a.v. səlləmdən var. Əlavər bu rivayət, ayat-ı mütəəddid də bu buzurqların haqqında nazil olub. Əz cümlə ayə mübahilədə ki, Peyğəmbərimiz o məsihlərlə bəhs eləyəndə, onda ki, silə mübahilə edəndə, bəli. Onda bu yol, Həzrət qərar olur ki, bəra isbat-ı həqqaniyyət məsihlər və Peyğəmbərimiz buyurur bir-birimizi gələq lən eləyək, yamanlaşaq. Allahım-ı Teala'dan istəyək, nifrin eləyək. Deyək, əgər məni Peyğəmbər haqqım və balalarım haqqıdır, Allah bizi hifz eləsin, sizi aradan aparsın, beynidən aparsın. Və əgər siz haqqsız, Allah bizi beynidən aparsın. Ki, orada bu əzəmətliqdə işə Peyğəmbər Xuda neçə nəfəri ki, aparırlar, Əmir-i Muminan Həzrəti Zəhra və İmam Həsən o, İmam Hüseyin əsəlatı və səlamdır ki, orada təbir Quranda əbnaəna gəlib balalarımız. Ayrı müxtəlif rivayətlərdə əhl-i sünnət və şiə nəql edib, hətta Peyğəmbərin xanımızı Ayşədən və o biri buzurqlardan, səhabələrdən nəql olunub,
بارها و بارها پیغمبر بیروپت حسن و حسین بهشتین آقالانن سروره دیلر. یعنی عزیز پیغمبرمیز دفعلرله بونو دیپلر. بیروپتلر. Baqir əleyhissalam buyurur, Allahın günləri üç gündür. Birincisi, Həzrət Məhdi Əcələllah Təala Fərəc Cəhu Şərifin zühuru, ikincisi qayıdış, üçüncüsü isə qiyamət günüdür. Hazret İmam Hasan Mustafa Aleyhissalatu vesselam'ın muridinde müteaddid rivayetler Peygamber Aleyhisselam sallallahu aleyhi ve sellem'den naklolunub. Hatta alaber bu rivayet ayet-i müteaddid de bu buzurcuların şanında tefsir olunub. Az cümle o ayelerden ayi mübahilədir ki, Peygamberimiz Hristiyanlarla mübahilə edəndə andlaşanda o əhl-i beytindən o şəxslər işi aparıb bu əzəmətli işə Həzrət Zəhra-i Mərziyə səlamullah əleyhədir, əmir-i müminandir və İmam Həsən, İmam Hüseyin əleyhəmussəlamdir. Bu dörd buzurcuları Peyğəmbər özündən aparır və orada təbir-i Qur'an buyurur ki, Peyğəmbərimiz buyurur, siz xanımlarınızı gətirin, biz də xanımımızı gətiririk, Həzrət Zəhra. Canınızı gətirin, mən də öz canımı, özüm nəfsimi gətirim ki, əmir-i müminan və əbnəənə, balalarımızı gətirək və Peyğəmbər İmam Həsənə, İmam Hüseyin əleyhissalamı aparır. Burada öz balası xitab edir. Və ondan müxtəlif rivayət-i mütəəddiddə ki, əhl-i sünnətdən, şiədən də nəql olub, Həzrət buyurur ki, balam Həsən və Hüseyin seyyida şəbab əhlil cənnə. Bunlar behiştin ağalarının böyüdür. Yəni, behiştə varid olanların özünün imtiyazı sivadır, çoxdur. Vəli, bu, onların hamısından rəsidədir, əfzəltərdir. Ayrı bir rivayətdə buyurur ki, Mən əhəbbəl Həsənə vəl Hüseyn əhbəbdühü. Hər kəs balam Həsən Hüseyni sevə, mən də onu sevərəm. Və hər kəsin məni Peyğəmbər sevsəm, Allah-ı Mütəal onu sevər. Və hər kəs Allah sevsə, biz öz içimizdə nəcür eləyək, bir adamı çox sevsək, nə mənə varımızdır, onun ixtiyarında qalır. Və Allah-ı Teala bunu sevsə, behiştin, cənnətin bunun ixtiyarında qərar verər. Yəni, bu imtiyaz məhəbbəti Həzrət-i İmam Həsəni mütsəbadır. Ayrı bir rivayətdə müzəddədən Peyğəmbərimiz buyurur ki, İmam Həsən əleyhissalam və Həzrət-i İmam Hüseyin əleyhissalam unvan imamdırlar. Qama o qəədə. İşarə buna ki, İmam Həsən və İmam Hüseyin həmişə imamdırlar. Əgər bir gün otdurlar, bədən ki, sulh İmam Həsən və qiyam Həzrət Seyyid-i Şəhədə qabağa gəlir, bu, hər halətdə bunlar imam məsumdurlar. Təkid buyurur Peyğəmbərimiz. Qiyam halında olalar ya, olmuyorlar? Olmuyorlar, bəli. Bəli. Hacı Musəvi, bu böyük məqama sahib olan İmam Həsən-i Müctəbə ağamız, aya İmam Məhdi əleyhissalam barəsində bir sözləri var, rivayətləri var? Bəli. Az cümlə o, məni Ətar əleyhissalamın zindəcanlığına baxanda, bəzilərin bir xas nöqtə ətfiləri var, xas mərhələləri var zindəcanlıqlarında ki, məşhurdur tarixdə. Az cümlə İmam Həsən-i Müctəbə əleyhissalamın mordunda sulh İmam Həsən-i Müctəbədir ki, maviye ilə sulh eləyir. Bu moriddə vardır ki, bəd əzin ki, bəzi əshablər olay ki, cargah imamı tanımırdılar, bilmirdilər imam kimdir. Gəlirlər imamı etiraz edirlər ki, sən niyə sülh elədin maviye ilə? Həzrət orada buyurur ki, yəqin bilin, bu sülhi ki, mən eləmişəm, tamamı xeyri dünya və ahirət onun içindədir. Siz bunun hikmətin bilmirsiniz. Buyurur, necə ki, Həzrət Xizr ilə Həzrət Musa bu həm gedəndə, Həzrət Xizr o cəmini Suraq elədi, ya o divarı dəldi, o divarı uçuddi, yıxdı yerə.
bu xas mərhələ ittifaq düşdü. Həzrət Musa bayınçı peyğəmbərdir. Etiraz elədi. Ona sual oldu ki, bu işləri niyə gördün? Həzrət Xizr cavabın bədən hikməti buna müşəxxəs elədi ki, bu işləri niyə görüb? Həzrət İmam Həsən Müstəba buyur ki, mənim də işimin hikməti sondan sizə bilinər. Siz sondan bilərsiniz ki, bu sülhün xeyri nə mənə idi, əhəmiyyəti nə mənə idi. Vəli bu həddə bilin ki, hikməti tabalamız Məhdi gəlincən sizlərə hələ-hələ roşən olmaz. Həzrət burada işarə edir Həzrət Məhdinin vücudu mübarəkinə. Buyurur, həmin şəxsidir ki, İsa-i Nəbi, Peyğəmbəri Xristiyan, gələb bu buzucuların darısından namaz qılar. Yəni, o əzəmətdə buz. Orada Həzrət Məhdini marif edirlər. Çox təşəkkür edirəm, Hoca. Çox sağ olun. Yəni, bu onu deməkdir ki, əgər bir zamanda, bir əsrdə bir cəmaat bir sözü qəbul etməsə də, o sözün nahəqq olmağına dəlalət eləməz. Bəli, bəli. Elə deyək. Bəli. Çox təşəkkür edirəm. Biz bir qısa aradan sonra yenə də sizin qulluğunuz alacağız. Mətiz deyək. Ey qaynayıb coşan fəzilət bulağı, bugün elm təşnələri sənin elminin sonsuz okeanından bir qurtum intizarın üçün sıralara düzülüblər. Ey ümid verən, ey övliyaların ürək arzusu, ey əlinin qana dönmüş ürəyinə təskin, ey Zəhranın sınıqlarına məlhəm, ey Həsənin sınıq könlünə dərman, şəhidlərin pak qanının intiqamını alan, gəl, yaz çiçəklərin xəndan olsun, gəl, gülüstan lalələri təbəssüm etsin, gəl, gəl, yaşıllıqlar gözəl cəmalınla təravətdənsin. Gəl. Qönçələr təbəssümünə çiçəklənsin. Gəl. Gəl ki, zalimlər intiqam qılıncınla cəzalansınlar. Gəl ki, tövhidin fəxrli bayrağı güclü əllərinlə bütün dünyada ucalsın. Səndən necə deyim? Nə danışım ki? Səni tanıyan hər kəsin həyatı tam dəyişdi. Tapılmaq istəyən hər kəs itdi səndə. Hər şeyi tapdı və peşmanlıqlara son qoydu. Sən bütün yaxşılıqların mərkəzisən. Yazın həqiqi mənasısan. Gül gözəlliyini sənin rüxsarından almışdı. Səndən olmaq üçün hər bir insan necə olduğunu unutmalı, necə olmalı olduğunu düşünməlidir. Cəmalının günəşi nə vaxta qədər qeyb pərdəsinin arxasında qalmalıdır? Ey məhəbbətin ilk, eşqin son mənzili. Eşqin, yeddi vadisinin sadəcə bir addımında xülasə olur. Nazənin vücudunda yaranış ayələrinin mükəmməl təfsiri öz əksini tapır. Hörmətli dostlar, verilişimizə davam etdiririk. Hacı Musəvi, İmam Həsən-i Müctəba əleyhissalamın sülh müqaviləsi, bəzilər bunu bu cür məna edirlər ki, bizlər bir zaman gələ zülmünlə, zalimlərlə sülh edək. Bu onu deməkdir. İmam Həsən əleyhissalamın sülhi Maviyə ilə aya bunu deməkdir ki, biz zalimlərlə bəzi zamanlar gələk sülh eləyək. Xeyr, əsası dini İslam budur ki, insan başardıqsa o İşləri ki, Allahım-ı Teala əmr eləyib və əqli də ona hüküm eləyir, ona tərəf gəlsin və əqli qəbul eləməyənlərdən uzaq gəlsin. Və əz zümlə onların biri zülmüdür. Əqli zülmü qəbul eləmir, İslam da qəbul eləmir. Heç halətdə biz nə bayaq zirəbari
zulmücidaq. Vəli burada İmam Həsən-i Müstəvə aleyhissalatü vəssalamın sülhi bir mənayı pəziləşi zulmü deyil. Həzrət orada buyurur ki, bunun hikmətini siz sondan bilərsiniz, indi qafilsiniz. Necə ki, biz baxsaq tuğlu tarixdə, məsələn, Həzrəti Musa aleyhissalatü vəssalam Firavunun dudumanındadır. Onun evində böyüyür, rüşdü tapır. Vəli bayın həmə aya Həzrəti Musa Firavunu qəbul edir. Qəbul eləyir. Görürük ki, Həzrəti Musa Firavunu qəbul eləmir heç. Bain ki, onun evində böyümüşdür, sabahsı da onun böyüklərin düşməni olur. Bər əleyhi o iqdam eləyir. Həzrət də burada buyurur ki, mənim əlimdən gəlmədim, mən eləyə bilmədim, qiyam eləyəm. Və illa bir mənayı bu pəziləşi zulm və ziribar zulm rəfdən dəyir. Hazar-ı Musəvi, mən başa düşmədim. İmam Həsən-i Müctəbə aleyhissalamın sülh müqaviləsi ilə Həzrəti Musanın nə əlaqəsi var? Bəl, əhsəndum. Bu, qəbləncə sualımızın təkmilində bu sualı xidmətsə ərz eləyim. Buyurur ki, İmam Həsən-i Müctəbə aleyhissalam orada işarə eləyir. Siz bu işin hikmətini bilmədiniz. Bilmədiniz mən niyə sülh elədim. Ta o zamanı ki, balam Məhdi gələr. Xob, yəni buyurur, mənim əlində imkanım yoxdur qiyam eləyəm. Çün imkanım da yoxdur, müntəzirəm ta şəsi ki, zülmün əleyhinə iqdam elər. Qiyam elə ki, balam Məhdidir, o gəlsin. Hərçənd Həzrəti İmam Həsən-i Müctəbədən sonra İmam Hüseyin əsəlam qiyam eləyir və o bir imamlar da vardır. Vəli, ba təvəccüb bu elmi ki, imamın var, bilir bu əymi, bu zorcu var, o hədəfi ki, din İslamın vardı yerinə oturtduramazlar və İmam-ı Məhdi Cəlallahu Teala fərcuhu şərifdir ki, eləyə bilən kullən zulmü rişəkən eləsin, aradan aparsın. Ona cəhət buyurur ki, mən müntəzirəm ta balam Məhdinin cəlmanı və ondadır ki, siz bilərsiniz gərək zulmün əleyhinə biz zulmün altında qərar tapmayaq, zulmün əleyhinə iqdam eləyək. Və bu tərəfdən də bu çıxır ki, indik əlimizdən gəlmir, laəqəl zəmini sazıq eləyək o qiyam-ı əsliyə. Bir növ bu rivayətdən də zəmini sazı bərdaşlı olur ki. Yəni, bizim, siz buyurmuşkən, bizim bir gün əlimizdə olmaya, əlimizdən gəlməyə ki, zülmünə, zalimlərlə mübarizə aparaq, ən azı budur ki, mübariziyə, gələn nəsillərdə mübariziyə zəmin yaradır. Bəli, zəmin yaradır. Zəmin yaradır. Çox təşəkkür edirəm acaq. Yenə də icazə verirsəniz bir sujet hazırlayıblar əməkdaşların bir şeirdir. İmam-ı Zaman aleyhissalam haqqında onu görək. Mən axırıncı sualımı sizdən soruşum. Xidmətinizdə. Buyurun. Quruyub göz bulağım, quruyub göz bulağım, dağ kimi qarsızlamışam, məni çox danlamayın ağlama, yarsızlamışam. Asılıb pəncərələrdən iki qan yaşlı gözüm, asılıb pəncərələrdən iki qan yaşlı gözüm, İntizar çəkmədiyəm, sanma ki, varsızlamışam. Bilirəm qanlı xəzam, bilirəm qanlı xəzam, sevgi gülüm taftalayıb, sona bülbül kimi mən yazda baharsızlamışam. Daxı bir kimsə məhəbbətlə məni qarşılamır, daxı bir kimsə məhəbbətlə məni qarşılamır, dolu döymüş ağacam, baxçada barsızlamışam. Gecəm mənlə oyaq ulduzları şahid çəkirəm, gecəm mənlə oyaq ulduzları şahid çəkirəm, acı hicran gecəsi day o ki var, sızlamışam. Başı sevdalı qorxçum məni çöllükdə qoyub, hamı boylaşmadadır, bəs ki duhar sızlamışam. Qoyuram səcdiyə baş, onda da yar, yar deyirəm. Qoyuram səcdiyə baş, onda da yar, yar deyirəm.
dahi gizlətməyə gəlməz bunu yarsızlamışam. Bəs ki sevda odu köksündə rizayı hələ var. Bəs ki sevda odu köksündə rizayı hələ var. Gözə gümrah gəlisən, çox demə karsızlamışam. Hörmətli dostlar, dualarınız, təvəssülləriniz qəbul olsun inşallah. İmam-ı Zaman əleyhissalam sizlərdən razı olsun inşallah. Verilişimizi Hüccətül-İslam vəl-Müslimin Musəvi ilə davam etdiririk. Hacı ağa, buyurduğunuz rivayətlərdən başqa İmam-ı Həsən əleyhissalamdan ayrı bir rivayətlərdə nəql olunub ya yox İmam-ı Zaman əleyhissalam barəsində? Bəli. Neçə rivayətlər var ki, Camul Əhadisi İmamul Məhdi Əcəllahu Teala Fərcu Şərifdə yığıbla onları da. Mən ikisini burada yaddaşlamışam xidmətizə oxuyum. Əz cümlə rivayətlərin bu müərrifi Həzrəti Məhdidir. İmam Həsən Müstəba buyurur ki, bu şəxs ki qiyam elər 9-cu oğlad nəsli İmam Hüseynləndir. Qərdəşim İmam Hüseynin balalarındandır. Bir ayrı rivayətdə var ki, Həzrət o zaman əsr-i qeybəti qəbl-i zuhuri təsvirə çəkirlər. Həzrət rivayətdə buyurur ki, La yakunul əmrul ləzi təntəzirunəhu hətta yəbrəu bəzukum min bəzin. Rivayət buyurur ki, bəziləri cəmaat bir-birindən qaçar, cəmaat bir-birinin təkfir elər, deyər ki, bu kafir olub, bir-birilərin qəbul eləməz. Xas bir halat-ı bəlbəşur, bu qol bizlər olar ki, qatma qarışıq olar ki, Həzrət buyurub bu vəzi qabağa gələr. Soruşurlar ki, pəs ağa, o cür olsa, heç o zamanın xeyri yoxdur ki, Həzrət İmam Həsən Müstəfa əleyhissalam gedib cavab verir, buyurur ki, bu xeyr, əz qəza, tamamı xeyr o zamandadır. Xeyr ondadır ki, balam Məhdi gələr, bu bəlbəşurları yığışdır, şuruqluları yığışdırar. Pəs behtərin zamandır ki, tamamı camədə olan kəmukastiləri, İmam-ı Məhdi Əcəlləllahu Teala Fərcuhu Şərif, ba təhəccüb bir rivayəçi İmam Həsən abi buyurur, buyur onda gələr yığışdırar. Və buyurur ki, behtərin zamandır ki, xeyrtərin zaman, o zaman zaman zuhur Həzrəti Məhdi Əcəlləllahu Teala Yəni, ən xeyirli zamanımız, ən xeyirli əsrimiz, qeybət dövrəsidir ki, onda İmam Həsən əleyhissalam buyurmuşkən, orada insanlar əqidə cəhətindən bir-birlərini qəbul eləmirlər. Bəli, bu behtərin zaman qeybətin sona çatan zamanıdır. Sona çatan zamanıdır. Bəli. Zuhur zamanıdır. Bəli, o zuhur zamanıdır ki, Həzrət bunların hamısını aradan aparır. Ayrı bir rivayətdə İmam Həsən Müstəba buyurur ki, sizlər ta zamanı Həzrət Məhdi o buzocuvarın zuhurində cəmaət vüsətdədir. İştibahlar görürlər, xətalı edirlər. Vəli onda içi də balan Məhdi gəlsə, bunlar hamısı rişəkədən, aradan gedər. Və həman rivayətlərdir ki, Peyğəmbərimizdən və o bir əyinmədən var ki, və mütəəddid əhl-i sünnətdən də nəql olub bir surəti mütəvatir ki, də hamı qəbul edir. Yəni, o zamandır ki, yer üzü zülmülə, coğrulə, günahla dolur və Həzrət gəlib bunların hamısına xatəmə verir, qurtarır. Bəli. Böyük Allahımızdan istəyirik, Hacı Ağay Musəvi, ki, inşallah ağamızın, Moğlamızın, sahibimizin zuhuru ilə inşallah bütün zülmülər aradan geçsin, zalimlər aradan geçsin və o zəifləndirmiş insanlar yerin əsil sahibləri olsunlar inşallah. İnşallah. Hacı Ağay Musəvi, vaxtımız sona çatdı. Yadıma gəlir, keçən verilişlərimizdə, verilişlərin sonunda siz bir gözəl şeirlər oxurdunuz. Yenə bir sözünüz var. İcazətlə bilin, bəli, amadə eləmişəm, xidmətinizə oxuyum. Buyurur, Məhdidi Gülşənin növbəhari, bir sədəfdir, yox onun əyari. Süd verən madərə əhsən olsun,
مهددی نرجسین یادگاری بیدان ده زبان حال منتظران حضرت بورو چی بلبلون نوگل یاسی واردی هر کسین بیر دلاراسی واردی شیعیه جده نه اتمسین غم دار اقباده مولاسی واردی امیدوارش انشاءالله بو دنیا و او دنیا حضرت مهدی عجل الله تعالی فرجه شریف و بزرگوار آبا و اجداده هم بو دنیا و او دنیا بیزه بهترین رهنمون و قرین اولالا و الله بیزه ده اولارنا محشور لسین و به احترام کریم اهل بیت حضرت امام حسن متصباش بیون او بزرگواردن مختصر توفیق اولده صحبت لدر الله امام حسن متصبالن احترامنه بو بزرگوارن ظهورنده تعجیل بوسن انشاءالله آمین یا رب العالمین حضرت مدینه تشرف عربسیز بله او بگی قبرستانلığında امام حسن متصبا علیه السلامın ve başka اهل بیتin mezarlarında hazır olupsuz. Orada ne haliz vardı acaba? بیشتر مدینه ده غربت اهل بیت جزه سالر چی و اونده ده چی اگر شاید البته من özüm ارزلم رم بیر شیعه حقیقی ارده چوختر احساس نیازی لر چی دعا ایلسین برای فرد تا حضرت کلسین بو ظلمیلرین نتیزه سناسین تا آناس حضرت زهرای مزیه سلام الله علیهانن ده اتچین قبری aydın olsun, müşakhas olsun inşallah. İnşallah. Hacı Ağa, dua edin ki inşallah sizli bizli hürmetli tamaşaçılarımızla beraber inşallah bir gün Allah kismet eləsin. Mekke Medine kismet eləsin. Birlikte gidək. İnşallah. Bu, güzel, müqəddəs yerleri ziyaret edək. Belki de orada gözümüz ağamızın üzünə baxsın, görsün və inşallah ürəyimiz şad olsun. Hörmətli dostlar, bugünkü verilişimiz də burada sona çatır. Amma inşallah gələn həftə, elə bu saat, cümə günü siz əzizlərin qulluğuna çatacaq. Gələn həftəyə qədər sizinlə sağollaşıram və hamınızı mehriban və bağışlayan Allaha tapşırıram. Sağ olun, sağlıqla qalın. Sağ olun. Rəfəq olasın inşallah. Hardasan